Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Azərbaycanda həyat yoldaşını güllələməkdə təqsirləndirilən şəxsə hökm oxunub. Gəncə Ağır Cinayətlər Məhkəməsində həyat yoldaşını öldürməyə cəhddə təqsirləndirilən Əfsun Əhmədovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Mətbuatın məlumatına görə, hakim Mikayıl Məmmədzadənin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsə hökm oxunub. Məhkəmənin hökmü ilə Əhmədov 9 il 6 ay azadlıqdan məhrum edilib. Prosesdə ifadə verən təqsirləndirilən şəxs Əhmədov bildirib ki, hadisədən əvvəl o Rusiya Federasiyasında yaşayıb və orada olarkən həyat yoldaşının başqa kişilərlə yazışdığını bilir. Ötən il iyulun 1-də Azərbaycana qayıdan Əhmədov həyat yoldaşını buna görə evdən qovub. Zəhra Əhmədova uşaqları ilə birlikdə evdən çıxaraq atası evinə gedib, iyulun 4-də Əhmədov qayınatası ilə gedərək Zəhranın yad kişilərlə danışdığını deyib. Zəhranın atası və anası Əfsuna boşanmağı təklif edib. Əfsun uşaqları ilə görüşərək evinə qayıdıb. Hadisədən 3 gün sonra, iyulun 7-də Əhmədov ov tüfəngini götürərək yenidən həmin ünvana qayıdıb. O, Zəhranın həyətdə göyərti yığdığını görüb evin çardağında gizlənərək qadının bağçadan evə qayıtdığını gözləyib. Zəhra bağçadan evə qayıdarkən Əhmədov ona qarın və döş qəfəsi nahiyələrindən 2 dəfə atəş açaraq hadisə yerindən qaçıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Əhmədov tutularaq istintaqa təhvil verilib.